Yaxşı dadlı şəraplar qarıram, dadına da baxacaq. Şəraplar hazırlayıram. Bu saat 10 ton, 10 ton evdə şərab var. 10 ton bu saat padvalda şərab var. 2 ton. Baxacaq. 3 ton. 3 ton yarım, 4 ton yarım da bu üçü. 3 ton, 4 ton yarım, neçədir, 7 ton yarım. 3 ton da bir padvaldadır. 10 ton şərab. Hacıyev Yunis Yağuboğlu. Hacıyev Yunis Yağuboğlu. 28 yıllar, 90 yaşımı keçmişəm, 7 aydan sonra keçmişəm. Şəmkirdə aradan olmuşam 1928-ci ildə. Elə bu vaxta kimi burada da yaşayıram. Evi də özüm tikmişəm. Arvadım Azərbaycanlı idi. Hava dərman yox idi. Bu harbilərlə sonra. Öldü. Cavan öldü. Üç uşağım qaldı. Bir də qoca anam. İnstitutdan yarımçıq bıraxdım gəldim. Mənim anam Frida Bek idi anam. O da Alman qadın idi. O da Almanlarla işləyirdi. Annenfeld. Annenfeld Şəmkirin adıdır. Annenfeldin son Almanı. Şərabçı Nemes Yunusun ailə hekayəsi. Bu, həmin şəkildə babamla nəm anam gəl. Həmə bu şəkildə bax. Bu böyük bir şəkil. Gəl. İki cür mən çaxır hazırlayıram. Biri suxoy çaxırdı. Bir də kaqor qarıram. Kaqor yaxşı, baxacı yedir dadına. 10 tondan yuxarı qarıram. Qarıram, satırıq hər il. Ancaq 3 ton, 4 ton sata bilir, artıq yox. Yerə qalan üst-üstüsə yığılır, bax belə qalır. Biz də uşaq vaxtı Almanlarla işləyirik biz də. Məktəbə gedirik, qayıdırdıq. Bensə betimirdik, oraq götürürdük. Oraqla ot pişirdik. Üzüm bağın arasındakı yabanı otları pişirdik. Bilirsiniz, ot qalxır, üzümü basır, xəstəlik olur. Ona görə də otu pişirdik. Ot pişməyə asandı, dediyim uşaqlar. Ona da əmək haqqı alırdıq. Əmək haqqına da yaxşı haqq verirdilər. Araq verirdi, qalxoz paylayırdı. Araq paylayırdı, şaxır paylayırdı. Sonra axşam gələndə, üzüm bağda yığım vaxtı, manqa başçının evində heyvan kəsilirdi. Hazır çöldən gəlmişik, hazır yemək verirdilər evlərə. Çox yaxşı mədəniyyət vardı. Qızlar, oğlanlar, üç oğlan, üç qız işdən sonra gəlib yuyunub, mədəniyyət sarayına gedirdilər, parka gedirdilər. Orada duxavoy orkestr çalırdı, tans oynayırdılar. Bir də eşikdə göstərirəm. Məndə Almanlarda qalma üzüm əzəm başım var. O üzüm əzəm başından necə taxılı dərmanda una çörürlər, əzirlər. Biz də o üzümü tökürük ora, o üzümü əzir. O qalır 7 gün, 10 gün qalır, Brajenya gedir. Brajenya gedər, hirləyəndə sonra soku bıraxır bir tərəfə, vıcımkanda bir tərəfə. Bu roliklər hərləndikcə, roliklərin arasında qalır üzüm, üzümü əzər hamısını. Bax, bax, bu Almanlardan qalan başındır. Stalin 41-ci ildə əmr verdi. Almanlar köçürülsün. Ona görə ki, güya Hitlerlə bunların əlaqəsi var güya. Almanlar xəbər verirlər güya. Stalin 3 gün Stalin vaxt verdi. 3 günə bütün Almanları 15 kilogram yüklə mal vagonlarına doldurdular buradan Sibirə, Qazaxıstana, uzaq sahillərə, hər yerə. Ancaq altı Alman qadının, əri erməni, Azərbaycanlı, Rus, Gürcü, başqa millətsiyə ona dəymirdilər. O cümlədən mənim atam Azərbaycanlı olduğu üçün bizə dəymədilər. 41-ci ildə Almanlar gedəndən sonra bu şəhər boş qaldı. Heyvanları, paltarları var, Almanlar hamısı qaldı evlərin içində. 3 günə də satmaqlar, nəyinə belə? Almanların qəbir sandığı
İndi elədilər sonra Kapsamol parkı. Bütün daşları kopardılar, mərmər daşları da Ruslar kopardı. Hətta kilisədə, bizim kilisənin başında zad vardı, kres var idi, xaç şəkili. Onda Rus soldatları xaç şəkilində saldılar. Sonra zəh var idi. Kilisədə çağıranda, keşiş çağıranda o vaxtı yanında da mən də anamın əlindən tuturdum. Biz də kiliseyə gedirdik. Kiliseyə gedirdik. Onda zəng vardı, zəngə çalırdılar. Amma kiliseyə bilirdilər ki, keşiş çağırır. Bax, o axtırlar var. Mən də anamla gedirdim, balaz uşaq idim. Neyse. On beş toru üzümü bura, maşınımız var məndə. Almanlardan qalıbdı başın. Bu jubkaya qalıb bura, bu jubkanda aparıb heyvana verirlər. Deyirəm, aparın, gəlb, kəkirlər apar. İnək çalış, kürüdür də qabığı düzümü. Onu da yer, heyvanlar yer, bax belə. Bax, əsas burada qayrıram. 15 tonluq basıyım. Darxıram, çünki mən həmişə işləmiş adamam. İndi işi yoxdur, işləməyə icraza yoxdur, deyir. Həkim deyir, ən ağır şey, məşhur nizami həkim var Gəncədə. O deyir, Yunus dayı, bilirsən, ən ağır nə iş görəcəksən? Deyirəm, nə? Deyir, evdə otur, təsbih görmək. 90 yaşım keçmişəm. Neyinə buyurlar? Həkimi də işitmək lazımdır. Siyasi bir zavudu. Не свалится на землю, и все звезды распадутся с места тронется луна. Немецкий дым. Видишь, мы Азербайджан мусласен, мустер химель фаленайн, он дешерлайн сифер власен, он дермунт фериндерзайн.